Gömrük orqanlarının bəyanname qiymətlərini şişirdərək süni qiymət artımına şərait yaratması yüzündən MDB məkanında bahalaşmanın ən yüksək həddi Azərbaycanda qeyd alınıb. Sabiq millət vəkili Nazim bəy Dəmirli Yençağazı açıqlamasında Dövlət Gömrük Komitəsinin qeyri-effektiv fəaliyyətinin ölkə iqtisadiyyatına negatif təsirlərini və sahibkarlığın inkişafına yaratdığı maniyəni dəyərləndirib. Nazim bəy Dəmirli'nin sözlərinə görə gömrük orqanları proqnoz göstəricilərinin artıqlaması ilə əməl olunması görüntüsü yaratmaq naminə ölkəyə daxil olunan məhsullara süni qiymət tətbiq edirlər. Onu qeyd edim ki, son hadisələr gömrük orqanlarında korrupsiyaya qarşı mübarizə görüntüsü yaradıldı. Mən isə bilirəm ki, bu daxili çəkişmələrin təzahürüdür. Gömrük komitəsində daha ciddi problemlər var və hesab edirəm ki, hökumət buna bir əncam çəkməlidir. Çünki MDB Statistika Komitəsinin açıqladığı son rəqəmlər onu sübut edir ki, digər ölkələrdən fərqli olaraq Azərbaycanda ən çox qiymət artımı Azərbaycanda müşahidə edilmişdir. Və bunun bir səbəbi var, o səbəb də gömrük orqanlarının bəyənləmə qiymətini şişirdərək süni qiymət artımı yaratmasıdır. Və süni qiymət artımı əslində vətəndaşların ciblərinə girməkdir əsasız olaraq və sahibkarlığı sıxışdırmaqdır. Gömrük orqanları öz topladıqları vəsaiti yüksək göstərmək naminə proqnoz göstəricilərinin artıqlaması ilə yerinə yetirdik deyə bilmələri üçün belə demək mümkünsə əsasız olaraq sahibkarların gətirdiyi mallara, məhsullara süni qiymət tətbiq edirlər, bəyənləmə qiyməti və bu qiymət artımını yaradır və vətəndaş nə qədər kasıblayırsa, nə qədər daha çox vəsait xərcləyirsə onun qida və digər məhsullara, çünki biz idxaldan asılı olan ölkələrdən biriyik və idxal inflyasiyası bizdə çox yüksəkdir və həmin gömrük komitəsinin öz statistikasında da göstərilir ki, keçən il nisbətən idxal məhsullarında 27-30% bahalaşma var və bu bahalaşma dediyim kimi süni qiymət artımıdır və bu nəticə itibarilə biz vətəndaşların ciblərindən çıxır. Vətəndaş nə qədər vəsait xərcləsə, artıq vəsait xərcləsə, onun bir sosial durumu bir o qədər pisləşir və bu ölkə başçısının ölkədə apardığı sosial iqtisadi siyasətlə taban dibinə tabanı ziddir. Və belə bir zidd olan şəkildə hesab edirəm ki, fiskal siyasət bir vahid mərkəzdən icra olunmalıdır. Çünki daxildə istehsal olunan məhsullardan fərqli olaraq idxaldan gələn məhsullarda daha çox deyək ki, artım müşahidə olunur. Yəni bu deməkdir ki, gömrük siyasəti öz hədəfinə çatmamışdır, daxili istehsalı qoruya bilməmişdir. Bu bir daha onu zəruri edir ki, gömrük və vergi siyasəti eyni mərkəzdən idarə olunmalıdır və həm daxili istehsalı qorumaq, həm də ki, təbii ki, əhalinin vəziyyətini nəzərə alaraq təbii ki, sosial-iqtisadi problemlərin fiskal siyasətlə normal həyata keçirilməsini təmin etmək.